Madriddə 28 may müstəqillik günü təntənəli şəkildə qeyd edilib. Ölkəmizin İspaniyadakı səfiri Ramiz Həsənov Azərbaycan Demokratik Respublikasının yaranmasından və keçdiyi yoldan danışıb. İspaniya Krallığının Azərbaycanın müstəqilliyini tanıyan və ölkəmizlə diplomatik əlaqələr quran iki ölkələrdən məhz biri olduğunu vurğulayan səfir, İki ölkə arasındakı çox şahəli əlaqələrin yüksələn xətt üzrə inkişaf etdiyini də bildirib. İspaniya Krallığının Xarici İşlər, Avropa İttifaqı və Əməkdaşlıq Nazirliyinin Şərqi Avropa və Mərkəzi Asiya üzrə baş direktorunun müavini Gabriel Cremados Ventura Azərbaycanın Milli Bayramı münasibətli İspaniya Hökuməti və Xarici İşlər Nazirliyi adından Azərbaycan xalqına təbriklərini çatdırıb. Tədbir bədii hissə ilə davam edib.